İlham bəy, son günlər özünü ziyalı adlandıran bir neçə şəxs yaxın namizədi İlham Əliyevə dəstəklərini ifadə ediblər və bu cəmiyyətdə aqressiya ilə qarşılanıbdır. Sizcə bu ziyalıların belə mövqe bildirilməsinin və cəmiyyətin buna belə reaksiya verməsinin səbəbləri nədir? Sizcə bunun, sizin bir təşkilat olaraq, bir şəxs olaraq buna münasibətiniz necədir? Təşəkkür edirəm sualınıza görə. Ümumiyyətlə, avtoritar rejimlərin ən böyük zərbəsi təkcə maddi sərvətləri uğurlamaqları deyil, həm də mənəvi sərvətləri məhv etmələridir. Ona görə də biz həmişə bu dəyərlər uğrunda mübarizədən danışırıq, biz həmişə cəmiyyətdə ziyalının rolunun qabarıq olduğunu, olmalı olduğunu düşünürük, bunu deyirik və bunun da səbəbləri var. Ziyalı cəmiyyətdə işıq saçan bir insana deyirlər, qaranlıqlara işıq gətirən bir insana deyirlər, ölkənin, vətəndaşın, xalqın, dövlətin problemlərini səsləndirə bilən, özündə buna cəsarət tapan, öz xoşbaxtlığını xalqın xoşbaxtlığı ilə birlikdə təsəvvür edə bilən adama deyirlər. Amma Azərbaycanda uzun illərdir ki, çox təəssüf olsun ki, çox bir mənfi, negativ ənənə yaranıbdır. Tutalım, ölkədəki saxtakarlığa, ədalətsizliyə, haqsızlığa, repressiyalara, bir dəfə də olsun etiraz edə bilməyən adamların çıxıb yapın namizədinə səs istəməsi cəmiyyətdə aqressiya ilə qarşılanır. Çünki insanlar bu adamların indiyənə qədər çətin məqamlarda xalqın tərəfindən fikir bildirməlini görməyiblər. Yəni, bunlar öz ziyasını xalqın problemlərinin üzərinə salmayıblar. Öz ziyaları ilə hökuməti işıqlandırmağa, hökumət dəhlizlərini işıqlandırmağa çalışıblar. Təbii ki, cəmiyyət də bunu məddaxlıq kimi qəbul edir. Cəmiyyət də bunu özünü ziyalı kimi təqdim edən adamların maddi nemətlərə özünü satması kimi qəbul edir. Bilirsiniz, ziyalı, elm adamı, müəllim, həkim bunlar həm də mənəvi nemətlərdir. Yəni, cəmiyyət bu insanlarla qidalanmalıdır. Bunlar cəmiyyətin təhlükəsizliyinin qarantı olmalıdır. Bunlar cəmiyyətin maariflənməsinin, cəmiyyətin işıqlı sabahının qarantı olmalıdır. Şəxsən mənim üçün ziyalı 70 yaşında adamın çıxıb hökuməti mədh etməsi deyil. Mənim üçün ziyalı 20 yaşlı gəncin meydana çıxıb mən təhsil istəyirəm, mən səhiyyə istəyirəm deyə plakat tutub etiraz etməsidir. Və yaxud mənim üçün ziyalı gənc bir adamın bütün gəncliyini rejimin tərifinə həsr etməsi deyil. 80-90 yaşında belə xalqın, millətin dərdini söyləyən adamdır. Ona görə bu günlərim ziyalı şərlənərək həbsə salınan adamlardır. Çünki onlar doğrudan da bu ölkənin işıqlı sabahı üçün mübarizə aparırlar. Ümumiyyətlə, ziyalı, sənət adamı, yazıcı, şair müxalif olmalıdır. O, onların başqalarından fərqləndirən cəmiyyətdəki baş verən hadisələrə müxalif, fərqli münasibət bildirməsidir. Amma ölkədəki bu qədər haqsızlığı görən adamlar, ölkədəki bu qədər dəyərlərin məhv edildiyini görən adamlar çıxıb belə bir məqamda hökumət namizədinə səs istəyirlər və bunu heç nə ilə əsaslandıra bilmirlər. Bilirsiniz, bugün ölkədə minimum əmək haqqı 130 manatdır. Bu günlərim ölkədə birinci qrup 50-50 manat pul alır. Bu günlərim şəhid ailələrinin qan pulu hələ də verilmir. Yəni, bu qədər problemlərin içərisində ziyalının yalnız bu məsələyə münasibət bildirməsi təbii və haqlı olaraq etiraz doğurur. Ziyalı özünü mənəvi bir dəyər kimi cəmiyyətə təqdim edə bilmir. Əksinə, bahalı bir evə, maşına, ordeyin medallara görə və hökumətdən müəyyən imtiyazlar əldə etməyinə görə bütün bu cəmiyyətin qınağını, aqressiyasını gözünə alıb, tərəzinin gözünə qoyur və yenə də bununla bərabər gedib hökumətin təbliğatını aparır. Mən istəyərdim ki, Azərbaycan ziyalısı Azərbaycan gəncinə yol göstərən, Azərbaycan gəncinə bir işıq göstərən, işıq salan bir şəxs kimi fəaliyyət göstərsin. Çox təəssüflər olsun ki, bugün Azərbaycanda biz bunun çox az nümunələrini görürük və əksinə müəyyən mənada, müəyyən vaxta qədər öz simasını saxlamış adamlar hansısa mərhələdə bu uzun illik gəldiyi yolun üzərindən xətt çəkir.